Kazımov Emin Fərmanoğlu 1987-ci il dekabrın 7-sində anadan olub. Atası uzun illər şəhərimizdə traktor mühərrikləri təmir zavodunda mühəndis işləyib. Sonra digər vəzifələrdə çalışıb. Salib seçilən kişilərdən olub. El arasında belələrinə köhnə kişilərdəndir deyirlər. Həyat yoldaşı Zeynfira İsmailova isə Yevlağın tanınmış həkimlərindən olub. 140 ildən artıq ağ xalat gəzdirir bəynində. Sevə-sevə, xoşlanan. Əməyi işi ilə hörmət qazanmağı bacarıb. 2016-cı ildən Tərtər rayonunun ən salı hərbi hissəsində maxı kimi işləməyə başlayıb Emin. Qoçaqlığı ilə ilk günlərdən məlum olur. 2020-ci ilin iyun ayında mənfur ermənilərin törətdiyi Tovuz təxribatı zamanı döyüşlərdə igidliklə iştirak edir. Sentyabr 27 gecədən qanlı döyüşlər gedirdi. Eminə minamiyyotçu kimi irəli atılmamaq və gözləmək tapşırılmışdı. Ancaq düşmənə olan nifrəti, torpaqlarımızın düşmən tapdağında olması onun səbrini tükətmişdi. Özünü vətənə borçlu bilirdi. Elə bu borç da onu irəli atılmamağa, düşmənə sinə gərməyə vadar etdi. Döyüş yoldaşları ilə bərabər mənfur erməni ilə amansız cəngə girdi. Yox, o ölümü ilə məğlub olmadı. O ölümü ilə ölümsüzlük qazandı. Tarix yazan Azərbaycan əsgərində, o cümlədən Emin Kazımov da dövlət başçısı İlham Əliyevin hər zaman ən yüksək tribunalardan söylədiyi bu fikir həmişə bir əminlik yaradır. Sülh danışıqları səmərə vermədiyi təqdirdə hərb yolu qaçılmazdır. Və liderimizin bu fikri Emin kimi oğullardan təşkil olunan ordumuzun qüdrətinə olan inamından irəli gəlirdi. 44 günlük vətən müharibəsində canlarını fəda etmiş şəhidlərimizin qəhrəmanlığı ilə bərabər onların yaxınlarının dəyanəti də millətimizin gücünün göstəricisidir. Eminin həyat yoldaşı Əminə onu müharibəyə yola salıb, arxasınca göz yaşı tökən qadınlardan olmayıb. Zənn edib ki, qadınların göz yaşından kişilərin gücləri azalır, ruhları sönür. Analar, bacılar ağlayarsa, yeni nəsillərin cəsarəti sönükləşər, deyir Əminə. Qəribədir, müharibəyə yollananda ona məxsus paltarları, sənətləri alayda qalan yoldaşına verib. Deyib ki, atam özünü mənə çatdıracaq. Bunları ona verərsən. Çünki Emin vuruşub şəhid olmağa, şəhadət zirvəsini ucalmağa gedirdi. Elə ona görə də ilk dəqiqədən Ali Baş Komandanın tədbirincə desək, aslan kimi vuruşurdu. Ciyərpərələrin Zeynəb, Xədicə və Fərmanın isə narahat olma. Emin, çünki onlar Kazımovlar ailəsində tərbiyə alırlar. Onlar Emin Fərmanoğlunun övladlarıdır. Vətanə əmanətləridir. Kazımov Emin Fərmanoğlu ölümündən sonra Azərbaycan Respublikasının prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin sərəncamı ilə Vətən uğrunda və Laçının azad olunmasına görə medalları ilə təltif olunmuşdur.